Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Bugün daha 183 nəfər Laçın sərhəd buraxılış məntəqəsindən keçərək Qarabağı tərk edib. Yeni Sabah az bildirir ki, onlardan 155 nəfər Ermənistan, 26 nəfər Rusiya, 2 nəfər isə Ukrayna vətəndaşıdır. Maraqlısı budur ki, sərhədi keçənlərin hamısı kişidir və onların yanında qadın və uşaqlar yoxdur. Bir sıra erməni və yerli telegram kanalları isə Qarabağı tərk edənlərin çoxunun qondarma müdafiə ordusunun mənsubları olmasını iddia ediblər. Qeyd edək ki, bundan öncə də erməni əsilli şəxslərin Laçın sərhəd keçid məntəqəsindən keçidi təmin olunub, ermənilər Qarabağı tərk edirlər. Təkcə son 2 gündə 50 erməni Qarabağdan gedib, qeyd edilib ki, onlar varlı və vəzifəli separatçıların yaxınlarıdır. Bir çox hallarda bu insanlar qaçmaq üçün xəstəlik bəhanəsinə əl atırlar, onlarda gözlənilməz, ağır və dərhal müalicə tələb edilən xəstəliklər yaranır. Ermənilər Rusiya sülh məramlılarının Qarabağdan qaçışa zəmin yaratdıqlarını deyərək onları sərf tənqid ediblər. Ermənistan daha öz təhlükəsizliyi üçün Moskvaya arxalana bilməz, bunu Ermənistanın baş naziri Nikol Paşinyan ABŞ-ın politika nəşrinə müsahibəsində söyləyib. O qeyd edib ki, bunun əsas səbəbi Ukraynadakı müharibədir. Bu savaş Rusiyanın imkanlarına təsir göstərdi. Paşinyan etiraf edib ki, həm Azərbaycan, həm də Türkiyə Rusiya üçün strateji əhəmiyyət daşıyan ölkələrdir. Ona görə də Kreml bu dövlətləri özündən uzaqlaşdırmamağa çalışır. Biz isə müstəqil, suveren olmaq istəyirik. Ermənistanın hökumət başçısı, həmçinin Azərbaycanın Qarabağ iqtisadi rayonunda müvəqqəti yerləşdirilən Rusiya sülh məramlarını öhdəliklərini yerinə yetirməməkdə ittiham edib. Onlar öz missiyalarını icra edə bilmirlər. Hərçənd onlar Qarabağda olmasaydı, vəziyyətin necə inkişaf edəcəyini deyə bilmirəm. Baş nazirin sözlərinə görə, hazırda artan gərginlik fonunda eskalasiya ehtimalını istisna etmək mümkün deyil. Ermənistan buna hazırdır. Bununla belə, əgər biz davamlı, əbədi dövlətçiliyə sahib olmaq istəyiriksə, İlk növbədə qonşularımızla münasibətlərimizi nizama salmaq üçün çox ciddi addımlar atmalı və çox ciddi səylər göstərməliyik.